25 oktyabr tarixində yaşayırıq. Bugün Quba adlı şəhəri günüdür. İllər öncə müzəffər ordumuz məhz bu torpaqlarımızı işğaldan azad etdi. Minnətdarıq, hər zaman təşəkkür edəcəyik, hər zaman onların adını uca tutacaq. Təbii ki, Ali Baş Komandanımıza və şəhidlərimizə, hər bir hərbi qulluqçumuza minnətdarıq bu zəfərə görə. Ona görə də Azərbaycanımızı salamlayırıq, Qarabağımızı salamlayırıq, Qubadlını salamlayırıq xüsusilə və Qubadlı Veteranlar Təşkilatının sədri Razim müəllim Xanışov bu səhər bizim studiyamızda və bizlə bərabərdir. Razim müəllim, hoş gəlmisiniz. Sabahınız xeyir olsun. Sizi təbrik edirik. Bu bayram günündə dəvət elədiyinizə görə minnətdarlığımı bildirirəm. Təşəkkür edirik. Rayonumuzun cəmaatı iki qat bayram keçirir. Çünki qələbə müjdələri gələn günlər ardından, yəni kəndlərimizin, şəhərlərimizin dalbadal ard-arda azad olunma xəbərlərini, müjdələrini eşitdiyimiz tarixdən sonra nəhayət Qubadlının da 25-i oktyabrda azad olunması bizim üçün iki qat qələbə idi, iki qat sevinc idi, bayram idi. Təbii ki, bu hər bir Azərbaycanlının bir uğuru, qələbəsi, bayramıdır. Və o anları xatırlayanda doğrudan da necə həyəcanla gözləyirdik Ərazim və necə həyəcanla qəbul edirdik, necə böyük bayram və o bayramın hissi, emosiyası hələ də bizdən bərabərdir. Eynən Aynur və təbii ki, Ərazim bizə də maraqlıdır. O qələbə xəbərlərini eşidirdiniz. İllər ərzində o Qarabağımızın, Qubadlımızın həsrəti ilə yaşadınız. Amma birdən-birə bu xəbərlər gəlir və Qubadlıdan olan, Qubadlını sevən, Qarabağı sevən bir vətəndaş kimi nə hisslər keçirdiniz, nə düşünürdünüz? Ordumuzun zəfər yürüşü başlayan vaxtdan aydın idi ki, bu yürüşün ardı gələcək və bütün torpaqlarımız işğaldan azad olunacaq. Hər gün müzəffər prezidentimizin verdiyi qələbə xəbərləri, müjdələri bizi də sevindirirdi. Çox səbirsizliklə gözləyirdik ki, Qubadlı bu günlərdə azad olunacaq. Cəbrayılın, Füzulinin, özünün şəhərlərinin və kəndlərinin azad olunması, Zəngilanın azad olunması, bundan sonra Qubadlı gəlir. Və Qubadlı strateji cəhətdən əhəmiyyətli bir yerdə yerləşdiyinə görə oranın götürülməsi mühüm bir əhəmiyyət kəsb edir. Çünki bu hissənin götürülməsi həm Laçına, həm də Şuşaya yol deməkdir. Strateji cəhətdən əhəmiyyətli yeridir. Qubadlı ona görə strateji əhəmiyyətli yeridir ki, o həm Ermənistanla sərhəddidir, 120 kilometrə yaxın Ermənistanla sərhəddə yerləşirdi. Eyni zamanda işğal altında olan dağlıq, o vaxtı cihadı ilə desək, dağlıq Qarabağın arasında yerləşirdi. Və həmin günlərdə, işğal olunan vaxtda hər iki tərəfdən zərbə vurulmuşdu Qubadlıya. Həm Dağlıq Qarabağ istiqamətindən, həm də bu biri tərəfdən. Qubadlı cəmaata da 5 ilə yaxın ilə müharibənin içərisində yaşamışdılar. Həm təsərrüfat fəaliyyətin, həm döyüş fəaliyyətin burada keçirmişdilər. Təbii ki, çox həyəcanla qarşıladıq. Mən elə sizin bu telestudiyada çıxış eləyəndə ağlı-ağlıya həm sevinç gözyaşları vardı, həm sevinç bayram əhvalı ruhiyyəsi vardı, həm də həyəcanımız vardı ki, torpaqlarımız 30 ildən sonra işğaldan azad olur. Və bugün onun çiçəklənməsindən, inkişafından danışırıq. Siz oradakı məşğuliyyətdən danışırıq. Qubadlı daha çox nə ilə tanınır? Qubadlı birinci adamları ilə həmişə tanınır. Mərd adamları ilə, döyüşdən adamları ilə. Qaçaq Nəbinin, Həcərin yurdudur Qubadlı. Böyük ziyalılarımız Süleyman Rəhimovun, Əli Vəliyev kimi yazıçılarımızın, ziyalılarımızın yurdu kimi tanır. Belə adamlar bizim rayonun ərazisində çoxdur. İstehsal sahəsində işləyən mərd adamlarımız, sosialist əməyi qəhrəmanları o vaxtki adları ilə məlumudur. Və Qubadlı kənd təsərrüfatı rayonu idi. Kənd təsərrüfatı rayonu kimi taxıl istehsalı ilə əvvəllər düyü məhsulu, məşhur Qubadlı düyüsü məşhur olub həmişə. Düyü istehsal edirdilər. Sonralar heyvandarlığıyla paralel şəkildə məşğul olurdular, tütünçülüklə məşğul olurdular. Bundan əlavə son zamanlar 70-ci illərdən başlayaraq üzümçülük inkişaf eləyirdi. Və bu sahələrin hamısı paralel şəkildə inkişaf elədiyinə görə rayonun abadlığı da o istiqamətdə gedirdi. Çox pul qazanmaq, əhval-ruhiyyə deməkdir,
xalqın güzəranı deməkdir. Ən böyük zənginliyi də dediyiniz kimi şəxsiyyətlər, həmin o torpağın yetişdirdiyi insanlar. Rəzim bəyim, Qubadlı ilə bağlı arzularınızı eşitmək istəyirik. Gələcəkdə, bax bu arzuların reallaşmasını dua edirsiniz, istəyirsiniz. Hansı arzular? Düzdür, ən ümdə arzumuz reallaşdı, torpaqlarımız geri qayıtdı. Amma bundan sonra da təbii ki arzularımız var. Qubadlı ilə bağlı arzularımız tək mənim arzum deyil, bütün cəmaatımızın arzusudur ki, tezliklə o torpaqlara qayıdaq. İndi biz izləyirik Zəngilanda Ağalı kəndinin görünüşünə baxırıq, Laçına baxırıq, Şuşaya baxırıq və ümidimiz onadır ki, biz də tezliklə həmin yurda qayıdıb. Və bilirsiniz ki, siz də sıradasınız. Sıradayım, bəli. Abadlıq işləri ilə məşğul olacaq. Ona görə də hamı səbirsizliyi ilə gözləyir. İnşallah. Gedənlər də var, gedib yurt yerlərin gəzənlər, biraz çətin olsa da onu qəbul eləmək. Çünki bütün evlərdən tutmuş, istehsalat müəssisələrindən tutmuş, şəxsi evləri nəzərdə tuturam. Hətta qəbirsanlıqlara qədər hamısı dağıdır. Amma buna baxmayaraq, qısa müddətdə biz oranı çiçəkləndiririk və bundan sonra da inanırıq ki, artıq orada sizlə görüşəcək. Biz sizə təşəkkür edirik, bir daha təbrik edirik sizi.